Olmalıdır etibar. Atası da Mahmud kişi, mərd olubdu keçmişi. Elə kişinin evladı, gərək saxlasın adı. Yazmağında səbəb var, qardaşımız Bəxtiyar. Qəhrəmanlıq edə-edə ad qoyubdu ölkədə. Mərd idi, qorxmaz idi, qıraqda durmaz idi. Belə təmiz oğlanlara, can qoyan insanlara hörmət olunsun gərək, ruhu şad olsun deyək. Yurdumun məkanında, yəni Talış ünvanında qulluq edib millətə, layiq olub cənnətə. Təmiz adıyla ucaldı, ruhunu göylər aldı. Ey Azərbaycanlılar, belə yaşayıb Bəxtiyar. Gərək ürək böyük olsun, hamı mərdliyi duysun. Bəxtiyar təki gizlər olmalıdır mötəbər. Torpağı məhbus oldu, təmiz qəlblərə doldu. Bizim üçün də əzizdir, adı ucadır, təmizdir. Ünvanı.